Azərbaycanda tətbiq edilmiş xüsusi karantin rejimi ilə əlaqədar martın 27-sindən ölkənin bir rayonundan digərinə gediş-gəliş dayandırılıb. Respublikanın Aran və Qərb rayonları arasında da gediş-gəliş dayandırılsa da, ölkənin ikinci böyük şəhəri Gəncəyə giriş məhdudlaşdırılıb. Yalnız şəhərdə qeydiyyatı olanlar buraxılır. Şəhərlərə yalnız ərzaq maşınları gedir. Xüsusi karantin rejimini pozan şəxslər isə cəzalandırılır. Ölkədə 43 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb, bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan bildirilib. Hazırda Azərbaycanda xüsusi rejimli xəstəxanalara yerləşdirilən 147 nəfər aktiv koronavirus xəstəsi həkim nəzarət altındadır. Onlardan 6 nəfərinin vəziyyəti ağır, 11-nin vəziyyəti isə orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabildir. Xəzər rayon polis idarəsinin 3-cü polis bölməsinə martın 17-sində Binə qəsəbəsində yaşayan Dünya Maliyevin evinə pəncərədən girmək yolu ilə oğurluğa cəhd göstərilməsi ilə bağlı müraciət daxil olub. Bu cinayət əməlini törətməkdə şübhəli bilinənlər Leyrik rayon sakini Ceyhun Nəzərov və əvvəllər məhkum olmuş Masallı rayon sakini Rahib Sadxov polis əməkdaşları tərəfindən saxlanılıblar. Onların ətrafında aparılmış tədbirlərə hər iki şəxsin daha 4 evdən ümumilikdə 6600 manat pul, 6200 manat dəyərində qızıl zinət əşyaları, 4 ədəd mobil telefon və sənəd oğurlamaları, bir evdən isə oğurluğa cəhd göstərmələr də müəyyən olunub. Böyük Britaniyanın Səhiyyə Naziri Matt Hancock koronavirusa yoluxub. Baş nazir Boris Johnson da koronavirusa yoluxub. BBC-nin verdiyi xəbərə görə nazirlərin COVID-19 testi pozitiv çıxıb.